Saka türkləri Balasagunda böyük bir şəhər qurmuşdular. Eramızdan əvvəl 4-cü yüzillikdə onların başçısı olan Şı gənc tədbirli, ağıllı bir hökmdar idi. Böyük və güclü bir ordusu vardı, həmişə də ordusunu hazır vəziyyətdə saxlardı. Bəyləri də ona sadiq idilər. Özünə gümüşdən bir hovuz hazırlatdırmışdı. Getdiyi hər yerə hovuzunu da aparar, durduqları yerdə hovuzun içini su ilə doldurdurar, qazları ördəkləri içinə salar və üzdürərdi. Oçaqlarda Makedoniyalı İskəndər şərq ölkələrinə böyük bir hərbi səfərə çıxmış, türk şəhərlərinə yaxınlaşırdı. Şuxan bir çox tədbirlər görmüş, Ucan çayının sərhədlərinə də seçilmiş döyüşçülər göndərmişdi. Bu döyüşçülər İskəndər yaxınlaşanda xəbər verməli idilər. Şu yenə gümüşdən olan hovuzunu qurdurmuş, ördək və qazlarını üzdürərək sərhəddən gələn xəbərləri gözləyirdi. Xanın tədbirlərindən bir xəbər olan bəylər qayıqlandılar və hökmdarın hüzuruna gəldilər. İskəndər yaxınlaşır. Bizə əmrin nədir? Savaş olacaqmı? Deyə soruşdular. Şu isə hovuzu göstərərək ördəklərə, qazlara baxın necə üzürlər dedikdən sonra isə bəylər narahat oldular. Hökmdarlarının savaşmaq əvəzinə belə əyləncələr ilə vaxt keçirmələrinə heyrətləndilər və onun İskəndərə qarşı tədbir almamasını düşündülər. Bir gecə yarısı göndərilən öncülər atlarını sürətlə çaparaq gəldilər. Tər içində olan atlarından enərək saraya daxil oldular və Şuxanın hüzuruna çıxdılar. Döyüşçülər İskəndərin Hucan çayını keçdiyi xəbərini gətirmişdilər. Bu xəbəri gözləyən Şuxan davulları çaldırdı. Hər kəs hazırlığını gördü, atlarını qoşdular və lazımlı əşyalarını götürərək şərqə doğru hərəkət etdilər. Hökmdarın qəfil davul çaldırması xalqı bir qədər çaşdırmışdı. Gecə yarısı yükləri yükləmək üçün heyvan tapa bilməyən 22 nəfər ailələri ilə birlikdə qərbdə qalmışdılar. Bu 22 nəfər nə edəcəklərini düşünərkən, yüklərini bellərinə yükləmiş, yük daşımaqdan yorulmuş, tərləmiş daha 2 nəfər onlara yaxınlaşır. Yeni gələnlər ilə görüşüb tanış olan həmin 22 nəfər söyləyirlər ki, İskəndər gəlib keçici adamdır. Bir yerdə durmaz, necə də olsa günlərin birində buradan gedər, biz də yurdumuza dönərik. Sonradan gəlib aralarına qatılan kişilərə qalaç anlamında durun, qalın söylədilər. Bu 2 nəfəri və övladlarını da sonradan qalaç adlandırdılar. Nəhayət İskəndər ordusu ilə birlikdə onların yaşadıqları yerə gəldi və bu uzun saçlı insanlarda türkiyə bənzər özəllikləri gördü. Heç kimsədən soruşmadan türk manənd, yəni türkiyə bənzəyirlər söylədi. 24 nəfər, 24 qəbilə boy olan bu insanlar bundan sonra türkmən adını daşıdılar və həmişə türkmən deyə xatırlandılar. İki boy qalaçlardakı onlar da 22 boy olan əsil türkmənlərdən fərqlənirlər. Hökmdar şu isə ordusu ilə Çinə doğru hərəkət edirdi. İskəndər də ordusu ilə birlikdə onların ardınca gedirdi. Uyğurların yaşadığı ölkəyə yaxınlaşdıqları zaman Şuxan İskəndərlə savaşmaq üçün bir bölük döyüşçü göndərir. Döyüşə yollananların hamısı gənc idi və bu səbəbdən vəziri hökmdara İskəndərlə döyüşmək üçün ancaq gəncləri göndərdin, onlarla birlikdə yaşlı və təcrübəli bir nəfər də getməlidir, söylədi. Şuxan çox yaşlı mənasında ögi, deyə qarşılıq verdi və təcrübəli və yaşlı bir başçını da gənclərlə birlikdə yolladı. İskəndər də irəli bir qoşun göndərmişdi. Türklər İskəndərin qoşununu dağıtdılar. Türklərdən biri İskəndərin əskərlərindən birini öldürəndə əskərin içi altınla dolu olan kəməri parçalanır və qanlı altınlar ətrafa səpələnir. Ertəsi gün qana bulanmış altınları gördülər və bir-birlərinə altın qan deyə söylədilər. Bu sözlər həmin yerdəki bir dağın adı oldu və zaman keçdikcə Altun Han, Altun Xan şəklinə çevrildi. Daha sonra İskəndər ilə şu sülh bağladılar. İskəndər Uyğurlar üçün bir şəhər saldırdı. Bir müddət sonra isə öz ölkəsinə dönmək üçün yola çıxdı. Hökmdar Şuda geri döndü və Balasagun yaxınlığında Şu qalası və Şu şəhərini saldırdı. Oraya elə bir tilsim elədi ki, leyləklər bu şəhərə qədər gələr, amma şəhəri ötüb irəli gedə bilmirlər.